Deməli, baxın görün, sıxır Azərbaycanda, Azərbaycanın güneyində, Təbrizdə, Miyanada, Zəncanda, Ərdəbildə, Savada sıxırlar, şirini paylayırlar ki, Azərbaycanın quzeyində millətimiz qalib olubdur, tutur onu işkəncə edir. Bir yandan da Azərbaycanla dostluqdan danışır. Sən dostsan, olmamış olasan. Tehrandan dost olmaz. Tehrandan dost olmaz. Onlar bizim dostumuz deyirlər, ola da bilməz. Millətin işkəncəgəri güneydə. Sən mənim millətimi işkəncə edəcəksən, həbslərdə öldürəcəksən, cənab lisanını və onun silahdaşlarını, demək ki, yoluxduracaqsan bu COVID-19-a zindanlarda, gələcəksən ay dostluqdan o mallacıqazları atacaqsan ortaya ki, indi yaduza düşdü ki, Azərbaycan demək ki, qardaş ölkəymiş, müsəlman ölkəymiş və demək ki, erməni qonşudur. Amma dünənə kimin? Və o Norduzdan keçən o silahlar mənim mübarək topraqlarımdan sən götürdün Ənzəlidən, mənim şəhərim. Rusun silahlarını utanmaz utanmaz gətirdiniz Norduzdan belə. Hətta o işğal altında vaxtilə olan topraqlarımızdan Xumarlıdan belə keçirtdiniz demək ki, işğal altında olan topraqlarımıza verdiniz teröristlərə. Hansı qardaşlıqdan, hansı dinlə, hansı məzhəbdən danışdınızlar? Siz ki Ummulqəra İslamsız, hansı dünyanın uzqar yerlərində deyirsiniz müsəlmanın özəlliklə şiyənin haqlarını qoruyub. Baxın, utanmırsınız. Mescidizi at qatır donuz yox. Donuz. Donuz yuvası elədi erməni. Amma ermənilər sözün düzün deyirlər. O da nədir? Deyirlər bu Fars bizi qullanır ona görə ki Azərbaycanın güneyində olan 30 milyondan 30 milyondan artıq Türk orada var hərəkatdadırlar. Dəyərli soydaşlar, sevimli xanımlar, dəyərli bəylər, əziz Azərbaycan türkləri, əziz Azərbaycanlılar. Bilirsiniz ki, 30 il erməni faşistlərinin Azərbaycan topraqlarının 20%-dən artığını işğal edəndən sonra Azərbaycanda millət, dövlət, ordu birbaşa ayağa qalxıb və bu təcavüzün bir hissəsini dəf etdi və Azərbaycan ordusunun qələbəsi ilə ermənilər yenə də öz həməşəki dostlarının qucağına sığınıb bir cür bir təhər canlarını qutardılar. Ancaq bizim də topraqlarımızın böyük bölümü ordumuzun, millətimizin, dövlətimizin əlinə keçdi və Azərbaycan türləri, Azərbaycanlılar göstərdilər ki, heç vaxt əhanətə baş əyməyəcəklər. Və kimsə olursa olsun, imperiyaların qalıntıları olsun və bu günləri kimsələr Sovetin yenidən bərpasının fikrində olsunlar və qucaqlarına Türkiyədə cinayətkar PKK-nı yola salsınlar, Qafqazlarda daşnakları, asalanı yola salsınlar və başqa etnik qruplardan bu pis niyyətlərinə görə istifadə etmək üçün bunlardan sui-istifadə və yaxud istifadə etsinlər. Əlbəttə bu etnik qruplarında özlərinin də bu məsələlərdə marağı var. Bunlar bugünkü, dünənki, demək ki, bu servis verənlər deyirlər təhsə. Bizə demək ki, bəllidir ki, Azərbaycanın güneyində özəlliklə erməninin, asorunun, ciloğun və kürdün nə etdi ki, bizə bəllidir. Bu günlərdə 21-ci əsrdə bu insan haqları, humanizm və yaxud xalqların, insanların hürriyyəti, azadlığı ortaya çıxandan sonra bir məsələ ki, vardı, özəlliklə, təəssüflə, demək olar ki, hətta bəzi vaxtlar dost ölkələrimizdə Azərbaycanın güneyində yaşayan 35 milyondan artıq Azərbaycan türkünü güneydə kölgəyə salmaq istəyirlər. Yəni, bu günləri Məhəmməd Əmin bəy Rəsulzadə demişkən, Azərbaycanın quzeyi təkcə Bakudən, və Astaradan və yaxud Ağıstafadan, demək ki, Qubadan ibarət deyir. Azərbaycan Təbrizdən, Ərdəbildən, Zəncandan, Miyanadan, Həmədandan, Qəzvindən, Ənzəlidən, Meşkindən, Xiyavdan və Soyuqbulaqdan, Qoşaçaydan ibarətdir. Azərbaycan bütövdür. İndi bizə qarşı olan düşmanlarımızın adresi bəlli, adı, sani, əməli bəlli. Murdar özəlliklə bu 100 il içində və ha belə 200 il içində bunların əməli bəllidir və
istər Azərbaycanın quzeyində və istər Azərbaycanın güneyində. Nə təkim ki, Azərbaycanın quzeyində çalışdılar zaman-zaman Azərbaycanın topraqlarından parça-parça kəsib və bir dənə dəstə, bir qrup gətirib Azərbaycanda yerləşdirib bir Ermənistan qondarma dövləti yaratdılar. İndi mən tarixə keçmək istəmirəm. Yəni sonuncu qərarı burada bir dənə erməni adına dövlət yaratmasının birbaşa bunun o Lenin sevərlər, Stalin sevərlər və yaxud Urgenitsə sevənlər, Mikoyan sevənlər bilməlidirlər. Bu tarixdir. Yəni birbaşa onların fərmanı ilə və onların Azərbaycan demək ki, cavan dövlətinə və Azərbaycan cümhuriyyətinə sonradan ki, onu devirdilər, onlara basqı gəlməklə burada bir dənə fitnə yuvası yaratdılar. Və burada erməni toxumunu attılar. Əlbəttə bu, hətta keçən əsrlər içindən başlamışdı. Erməniləri hardan gətirdilər? Bu bölgədə yerləşdirdilər. Bildiyiniz kimi, ermənilər hələ Qafqazlara gəlməmişdən Azərbaycanın güneyində, Urmiya ətrafında, hətta Xoya dək soyqırma əl atıblar. Yəni, bunlar ki, bu günləri qondarma soyqırımı istəyirlər Türkiyənin boğazına bağlayalar, bunların özləri soyqırımçı, genositçi, cinayətkar və faşistdirlər. Və bunu da birinci dəfə Azərbaycanın güneyində bu işə əl atıblar. Urmiya ətrafında əl atıblar. Bu tarixdir. Nə olsun ki, bu günləri bizim millətimizin tarixini, özəlliklə Azərbaycanın güneyində baş verən bu 200 ildəki hadisələri qoymurlar yazılan. Biz 21 Azər hərəkatının il dönümünə yaxınlaşırıq. Yəni, bu günləri hər kəs öz demək ki, prizmasından baxır bu məsələlərə. Çox vaxt Azərbaycanın quzeyində şairlər, yazıçılar, bəlkə bəzi vaxtlar siyasətçilər də söyləyiblər ki, Təbriz inqilablar şəhəri. Yəni, bu Təbriz, bu Azərbaycanın güneyi dəfələrlə can atıb ki, öz sevrənliyini, öz bağımsızlığını əldə etsin. Amma bəlli düşmanlar, bəlli adreslər, bəlli imperiyalar kimləridir? Onlar demək ki, Azərbaycanın haqqını nahaq ediblər. Və bu günləri hər şey görünür. Açıqcasına demək lazımdır. Bunu bilməlidir Azərbaycanın güneyində yaşayan soydaşlarımız. Vaxtıyla Zulfada Rus emperyalistləri gətirib orada qoşun yerləşdirirdilər və Təbrizdə bir hadisə inkişaf edəndə millətimizin xeyrinə oradan birbaşa sürüşüb düşürdülər Təbrizə, keçirdilər, bağı şumalda otururdular və oradan demək ki, külli Azərbaycanın daxilini qatışdırırdılar Qəzvinə dək. Hətta Tehranı da etkiləyirdilər. Və indi bu günləri, baxın görün tarix necə tikrar olur. 5000 soldatı gətiriblər Zəngəzurda və deyə özləri demiş o Mehri yaxınlığında bunlar yerləşdiriblər ora. İndi biri soruşar ki, bunlardan, aya doğrudan da siz bu 5000 soldatı Ruslar yerləşdiribsiniz, üzdən İraq qondartdığınız və hətta ondan sonra Erməniyə peş səhdiyiz Zəngəzurda bu 5000 soldatı yerləşdiribsiniz Türkiyə Cumhuriyyətinə qarşı və yaxud Azərbaycan Cumhuriyyətinə qarşı mı? Və göründü ki, Azərbaycan özəlliklə bu keçən 2 sənə içində nə qədədə imkanı da olsa, qadir də olsa, ermənilər nə qədə cinayətləri əl assa da, Azərbaycanlar hələ qəbul olunmuş bəzi qondarma sərhədlərdən qoymadı ordusu Ermənistana tərəf geçsin. Gedə bilərdi, İrəvana qədər də gedə bilərdi. Son 44 gün bunu göstərdi, amma geçmədi. Ona görə də soruşmaq olarmı bu ruslardan? Siz o 5000 nəfər saldatı nəyə gətirib orada yerləşdiribsiniz? Arazın böyründə. Və son savaşda, 44 günlük savaşda orada bayraqlarınızı nəyə dalğalandırdınız? Biz sizinlə, güneyli olaraq mən deyirəm, biz sizinlə qonşuyuq mu? Nəyə gəlibsiniz buralara? Nə üçün gəlibsiniz bura? Olmasın demək ki, bu Tehran cinayətkar işğalçı rejiminlə gizli müqavilələrə də əsasında gəlibsiniz. Siz tam bilirsiniz, yaxşı da bilirsiniz. Bu İran adlanan yerdə olan rejim, yəni bu dini istismar edən, Fars şəbnisminə qulluq edən terrorçi, ondan sonra cinayətkar hamı bilir. Bunu dünya bilir. Bu rejim dağılacaq. Bu zamanla bağdaşan bir rejim deyir. Fars şəbnisminin də ocu açılıbdır.
Bunu milletler başta Azerbaycan türleri görüb ve bilir. İndi bellidir ki, bunu Putin de yaxşı bilir. Dəfələrle ağzına getirir bu söhbəti. Yani gəlib sən Arazın kənarında, sən nəyə belə demək ki, can atırsan ki, Zəngəzurda, bizim topraqlarda, qəsb olunmuş topraqlarımızda yerləşəsən, qalasan orada. Niyə? Azerbaycan türleri, Azerbaycanlılar buradan 89'dan sonra, Soveti dağıdandan sonra Rusları buradan çıxardıblar, Rus ordusunu çıxardıblar. Yeniden neye qayıtdın, gəldin ki, soxuldun bura? Doğrudan da kimsə bu dünyada bir dənə ölkəni, bir dənə demək ki, dünyada olan beynəlxalq təşkilatları, bir dənə azad düşüncəli insanı, alimi, siyasətçini, politologi göstərin, görünmü, inanar mı ki, Ruslar sülh məramlıdırlar, Rusun o saldatları sülh məramlıdırlar, biz güneylilər, biz Azərbaycanlılar əsla əbəda Rusdan sülh məramlı çıxmaz. Rusun saldatının ayağı her yere dəyibsə, bu böyük, bizim böyük Türkistanın, böyük Türk topraqlarının, böyük Türk millətinə karşı bunlar 200 il içində nə yapıblarsa, bunlar hamısı qalır. Uzaq yerə niyə gedək? 90'da demək ki, qara yanvarı, indi bəzi vaxtlar görürsən, hər il qara yanvarın o il dönümündə bizim radiolar, bizim televizyonlar danışırlar. Ay tankçılar gəldi, insanlarımızı tank altında qoydu, günahsız insanlara güllə attılar, boş-boşuna pəncərələrə, hansı qatlara gülləleri yağdırdılar, gəlinləri, uşaqları öldürdülər, amma ad çəkmirlər. Bu Rusdur, bu Rusdur, bu Rusdur. Buna etimad etmək olmaz. Və o vələdizina, o cin toxumu ermənini alıb qucağına, bu sonuncu savaş da görsətdi ki, son dəqiqəyə dək, o Rusu ermeni silahlandırdı, ermeni saxladı. Və bu gündə o şeytan toxumunu Azərbaycanın, Qarabağının göbəyində saxlamağa çalışır. Amma biz güney türləri olaraq, biz nə Rusi, nə ermənini öz qonşuluğumuzda istəmirik. Və Rusla bilməlidir. Yəni, bu sonuncu 44 günlük savaş Rusun sonunun başlangıcıdır. Yəni, burada Türkiyə Cumhuriyyəti Dövləti ilə Azərbaycan Cumhuriyyəti Dövləti birgə hərəkəti və külli Azərbaycana quzeydə baxın. Bu millət necə Türk ordusuna, Türk paşalarına necə qucaq açır? Amma burada kimsə gedir hardan o Rusun üzdən iraq bayrağını çıxardır. Hansı deşikdən, hansı demək ki, qanı bozuğun əlinə verir, küçəbaziya salırsa bu bəllidir. Hansı xanım qızcığazların, hansı cocuqların, ay Moskvalarda, ay haralarda gedirlər, yeyirlər, içirlər, gətirlər, bunlarda bir Rus vurğunluğu var. Amma bunlara ataları, anaları, qonşuları deməlidirlər. Bunlar bu şəhidləri, bu yaralıları, itki düşənləri, əsir düşənləri görməlidirlər. Görməlidirlər ki, bu millət sizə nə verməyib? Nə vermədi? Siz Rusun qarşısında nə idiniz? Çorni çort idiniz. Çorni çort deyirdilər sizə. Qara şeytan, indi sən gedib onun bayrağını qaldırırsan. Və bu günləri, amma Rus bilir ki, bu bunun sonudur Qafqazlarda. Qafqazlar Rusun yeri deyil. Türk toprakları Rusun yeri deyil. Bu günləri açıqcasına deyək ki, bunu Qazaqistan da, Türkmenistan da, Üzbəkistan da, Qırqızistan da, orada olan milletler bilirlər bunların başlarına Ruslar neler getirip, necə bərbad eləyiblər böyük Türk topraqlarında milletimizin hayatını. Baxın görün, bu varı ilə, bu dövləti ilə, bu imkanları ilə, bu demək ki, bu uzun şırım ki, Türk dünyasıdır, elə bil ki, nə deyirsiniz, yaddan çıxmış bir millet, bir topraqlar, bir ölkələrdir. Bunun hamısı Rus eləyibdir. Və bu günləri Azərbaycanlılar, Azərbaycan türkləri Azərbaycan Cumhuriyyətində baş qaldırıblar. Tam əminliklə demək olar ki, tam əminliklə biz bu 44 günün içində Rusa qalib gəldik. Rusun silahına qalib gəldik. Rusun xofuna qalib gəldik. Ay deyirlər, kulislərdə də yazırlar. Ay Rus gəldi, hədələrdi, gəlib soxularam. Soxulurdun da. O sazişə imza atmadan soxulurdun da. Bura Krim deyir, bura demək ki Moldaviya deyir, bura Abxaziya və Osetiya deyir. Rus bilir ki burada olmazdı.
Bura hətta Suriya deyir, Liviyada deyir. Yəni ruslar bilir ki, bu Azərbaycanda bir də at oynasan, Azərbaycanın güneyini nə qədər inkar etsəz, nə qədər başına vırsız, bu dəfə güneyin dövrüdür. Azərbaycanın quzeyində, bütün Azərbaycanın kiçik parçasında, cumhuriyyətimizdə varı ilə, dövləti ilə, özgürlüyü ilə göstərdi ki, həm bu ermənini məhv edə bilər, həm də rusa meydan oxuya bilər. Sonunda demək ki, Rus bu dəfə, baxın görün, Rus bir dəfə demək ki, sula bürünüb gəlib. Səni tanıyırlar. Biz səni tanıyırıq türk olaraq. İndi baxıb görürsən ki, erməni qorxur. Ay demək ki, türk ordusu gəlib İğdırda dayanıb. Türk ordusu Zəngəzura gələcək. Ondan sonra ermənilər, bu erməninin qorxusu tək erməni qorxusu deyil bu. Bu Rusun qorxusudur. Və Rus bu bölgələrdən getməlidir. Türk topraqlarından çıxmalıdır. Niyə? Ona görə ki, Rusiyanın özündə belə orada yaşayan türklər, orada yaşayan başqa millətlər bu quruluşun əlindən cana gəliblər. Bu imperialisti dövlətin əlindən cana gəlib. Bu imperial nə qədər özünü də bəziyə, düzəyə dağılmaq ərəfəsindədir. Bu dağılacaq və türk dünyası da özünü qurtaracaq. Söylədiyim kimi sonuncu savaş göstərdi ki, yəni savaşdan öncə F-16'ların, Türkiyə demək ki, albayraqların, Türkiyə SİHA'ların və İHA'ların gəlib burada yerləşməsi göstərdi ki, yəni burada bir millət, yəni türk milləti, iki dövlət, bir millət, türk milləti birgə hərəkət edir. Bu da şəxsin, bu da kimsənin hansı iqtidar və hansı müxalifətin, hansı siyasətçinin istəyindən deyir. Bu millətin, türk millətinin istəyidir. Bu 200 illik cinayətə, baskıya son qoymaq lazımdır. Əlbəttə, hamı da bilir ki, bir diplomasi dili var, bir siyasət dili var. Demək ki, meydanda söhbət nə ilə gedər? Tüfənglə, güllə ilə, topla, drone ilə gedər. Ustun arxasında da göz-gözə baxaraq söhbət nədən gedir? Əlbəttə ki, Azərbaycanın quzeyində bizim dövlətimiz ayıq olmalıdır. Bu demək ki, dövlət rəhbərlərinə də bəlli oldu ki, sənin gücün bu millətdədir. Sənin gücün bu millətdədir, bu millət ki, 80'lerin sonundan ayağa qalxdı, çörəyini, canını, qanını demək ki, ortaya qoydu. Bu, o quldurlar, o korrupsiyonlar, o rüşvətxorlar, o Rusun 5. koloni, o rusofillər indi dilləri açılıb. Yəni biz də türk olaraq, güneyli olaraq, Azərbaycan dövlətindən istəklərimiz var. Bu da nədir? Azərbaycanda demokrasinin inkişafına meydan açmaq lazımdır. Ədalətin, sosial ədalətin. Bu Azərbaycanda mübarək milli məclisinə yığılan bəzi o ağlını satmış və bu 100 il içində dədəbabaları da kimə xidmət eləmiş? Bu cümhuriyyətə bunlar dədəbabalı xiyanət ediblər. Bunların hamısını o məclisdən çölə tökmək lazımdır. O məclisdə gərək Azərbaycan türkünün, Azərbaycan xalqının, Azərbaycan dövlətinin, demək bütün mənfəət, hardadır bunlar bu günləri çıxalar, demək açıqcasına millətimizin, dövlətimizin mənfəətlərindən danışalar. Heç olmasa, əlbəttə dövlət başçısı yeri gələndə durub 44 gün içində rəhbəri gedir, göstərdi də kimdir. Yumruğunda göstərdi, onu da sabit etdi. Bəs siz bizə hava tapsayın getdiniz, yenə də Rusun qanatının altına getdiniz. Görün, bunların biri nə qədər hayasızdır, nə qədər demək ki, adam şarlatandır. Deyin, mən getmişəm Rusiyanın televizyonlarında, onlara demişəm ki, türk ordusu demək ki, Azərbaycana gəlməz. Sən kimsən? Səni əgər doğrudan da Azərbaycanda bu hüquq mühafizə orqanları olmasa, millət daşa basarlar. Sizin çoxunuzu daşa basarlar. Və güneydə də millətimiz bilməlidir ki, Azərbaycanda kimsə Rusa xoş gəldin deməyibdir. Kimsə burada haqqından keçməyəcək. Xankəndi də bizimdir. Heç kəs Xankəndidən keçməyəcək. Erməniləri gətirib orada barındırmaq, ziyanəkar arayıcı ya filan kəslərinlə oturub keyç kəsib, tort kəsmək, hansı gətirib demək ki, Kəlbəcərdə hansı kilisalara adam öldürənləri gizlətmək. Orada təhsə 5 dənə kəşiş yox, orada silah ambarıdır.
Orada teröristler gizleniblər. Və yaxud demək ki, bizim demək ki, Laçında 3 il kətlərdə qalacaq hansı qadıncığaz çıxacaq, meydan oxuyub silah göstərəcək. Və yaxud demək ki, bizim Xocavəndə hansı demək ki, erməni teröristi orada meydan oxuyacaq bunlara, bu millət bunlara izin verməyəcək. Bu mən məsələ kimsə qol qoymayacaq. Rus gendən çox xuq görsənir. Rusun o xuqı qırıldı. Məsələ buradadır ki, bu günləri Azərbaycanın güneyində gedən bağımsızlıq hərəkatı, istiqlal hərəkatı, Azərbaycan türkünün öz əli ilə taleyini etməsi bugün göz qabağındadır. Millətimizin bir parçası Azərbaycanın quzeyində görsətdi. Hər zaman iradə eləsə, təcavüzkəri yerində oturdar və emperyal dövlətlərin də hesab kitabına çatar. Yəni, gördünüz ki, hamı gördü. Azərbaycan nə Makroni hər yer, nə hansı senatı, harda olsun, Belçikada olsun, harda olsun. Əslahu əbəda. Yəni, bu yalancı bəzi batı dövlətlərinin ki, hələ də bəlli oldu ki, bunlar səlib savaşı, xat savaşı yürüdürmüşlər. Bunlar xristiyanlıq savaşı yürüdürmüşlər. Onda sizsiz də bu Daişin, bu Əbu Bəkri Bəğdadın, bu Eşitin, bu Talibanın, nə bilim bu filanların hamısının demək ki, nə deyirsiniz, mamaları, xas atası sizsiz də. Yəni çıxarsınız bir yandan, piliyərsiniz şeypura ki, day demək ki, Putin indi başa düşüb ki, demək ki, Marksizləriniz Putin başa düşüb ki, indi bunun erməni ilə dərin dini bağları varmış. Səniz Allahı qəbul edirsən mi? O dini bağlarınız varmış Azərbaycana qarşı, Türkiyə qarşı çıxanda. Amma o dönem daha keçibdir. Sizin demək ki, nə zürgərəsiz Azərbaycanın dövlət başçısı da dəfələrlə söylədi. 30 il, 30 il gəldiniz nəmay atət, atəm, matəm, ondan sonra matəm elədiniz. Minsk qrupu nəmnəmənə oturduz orada Fransa, Amerika, Rusiya, Azərbaycanın başını gəldiniz. Yediniz Azərbaycanda işdiniz, tulalar kimi getdiniz. Amma Azərbaycanda bu millət silaha sarıldı. Görün Azərbaycan ordusundan bir nəfər qaçıb mı? Əlbəttə. O quldurlar, o Azərbaycanın milyardlarla soyanlar, korrupsiyonlar, rüşvətxorlar, qarniyoğurlar, rusofillər. Onlar bəli. Onlar 90'larda da yoxudular. İndi də qaçdılar, gizlətdilər. Çocuqlarını Türkiyədən tutmuş o tərəfə İspaniyaya qədər hansı yerlərdə, istirahətgahlarda yolladılar, gedin oralarda gizlənin. Bəli, onlar qaçdılar. Amma millət qaçmadı. Azərbaycanda bu 44 gün içində açıb hər kəs baxsa görür ki, doğrudan ki bu millət tarixə bir dənə imza atdı. Komandir əskəri qorudu. Əskər komandirini qorudu. Yaralı yaralını götürdü. Yaralı demək ki öz şəhidini daşıdı. Açsız günlərlə səngərlərdə qarın altında yatdı. Balasını, süpürgəsi balasını hərbə göndərdi. İki çocuğu olan ikisini də göndərdi. Ekiz balalar, atanasız balalar savaşa getdi. Azərbaycan savaşdı. Bu milləti bəyənməyənlər gördülər ki, bu millət savaşdı. Və Rusa da, Rusun silahına da, texnikasına da, onun haramzada, cocuğuna da, tulasına da bu millət qalib gəldi. Və bunun damamı da bəllidir. Bu günləri Zəngəzur söhbəti gedəndə güney söhbətidir. Azərbaycanın güneyində olan millətimiz, Azərbaycanın güneyində özəlliklə bu son 100 ildə bütün baskılara məruz qalan millətimiz bilməlidir, özünü qurtarmalıdır. Ay, bəzi vaxtlar çıxıb söyləyirlər, hansı dost ölkə, hansı Amerika, Barack Obama güneyin istiqlalını istəyir. Hani Barack Obama? Harada qaldı bu Barack Obama? Çıxdı gedişini dalıca. Hələ Barack Obama ki, özü rəngli dəridir, o Amerikadakı rəngli dərilərə bir çarə qıra bilmədi. Handa qalıb gələ demək ki, güney məsələsinə, türkün məsələsinə bağlıya. Baxa, bu türkün məsələsidir, türkün senaryosudur və bizim də bəllidir ki, Türkiyə Cumhuriyyəti dövləti, Azərbaycan Cumhuriyyəti dövləti və türk milləti kənarımızdadır. Və biri də deyir ki, elə bilirlər ki, misal üçün, dünyada bir dənə yeri göstərin, görək ki, harada Birləşmiş Millətlər Təşkilatı və bu dünyada olan bu böyük emperyal dövlətlərin əlində oyuncağa çevrilən, demək ki, dövlətlər harada gəliblər bir basılıb kəsilmiş işğala məruz qalmış, biz kimin güneylərin haqqını alıb verib və ya tanıyalar? Balkanlarda mı? Qafqazlarda mı? Keçmiş Sovet İttifaqında mı? Bunlar hamısı millətlərin savaşı ilə əldə olunubdur.
Sonralar tanıyıblar onu da ne cüre, o milletler savaşır, dövüşür, vuruşur, hakkını elde edir. Sonra tapınırlar salaganlar. Sonra tapınırlar leşleyenler. Macron kimi biri tapınır. Sabah da hiç bilmeyecek bu Macron ne oldu Sarkozy kimin? Harac etti bu. Bu kimmiş? Onda da küllü Fransa çıkıp diyecek hiç tanımırdı. Bu tesadüfi bir adamıdır. Playboy cocuğuydu. Elə de. Azerbaycan'ın güneyinde de milletimiz bilmelidir. Ay demek ki Tehran'da bir değişiklik olacak. Demokrasiyle sehlenecek. Hele şeyler yoktur. Bu Fars etnik grubunun kellesinde bu yoktur. Bunların beynini özellikle bu 100 il içinde, 100 il değil, bu tarih çok uzundur. Ama 100 ilde bunların beynine belə doldurublar. Sonradan da bunlar bu İslam dininin Şiye mezhebini de belə kullanıblar, sulğalaşdırıblar ki baş bu şabınizme xidmət etsin ve milletleri etsinler. Ərəbi, Bəluçi, Türkmeni, Türki etsinler. O zavallı Kürtdəki gündə birinin qapısındadır və terora qulluq eləyir, onu da elə əzəcəklər. Ona da aman vermirlər. Ona görə də Azərbaycanın güneyində istiqlal hərəkatı, istiqlalçı hərəkatı, bağımsızlıq uğrunda gedən davası, mən bir sirri deməliyəm. Onu da millətimiz də bilməlidir. İstər Türkiyədə, istər Azərbaycanda, istər dünyanın hər bir yerində, istər demək ki, virtual aləmdə, istər telefonda, hər türlü, güneydən hər kəs var, həyatını dəyişən və həyatda olanı, hər kəsin başı dəbərir, Azərbaycanın istiqlalını istəyir. O yolda mübarizə aparır. Və bunu da Fars da bilir. Fars işğalçı dövləti bilir ki, bu millət işğala qarşı savaş aparır. Şavanizmə, terörizmə, yırtıcılığa qarşı savaş aparır. Azərbaycan, Türkiyə, Azərbaycanın güneyində bilməlidir. Əgər sən istəyirsən özü bu qaranlıq soladan qutarasansa, üzüyü döndərməlisən bu tərəfə, üzüyü azad dünyaya, üzüyü rifah dünyasına, demokrasi dünyasına, azadlıq dünyasına çevirməlisən. Millətimizi bu dəfə də bular, bu darısqal küncüdən çıxsalar ki, indi pis günləridir, ekonomisi söküb, xəstəliklər bunu məhv edir, özləri bir-birini yeyirlər, özləri milyardlarla uğurlayırlar, bir-birinin hətta uşağına, namısına da rəhm eləmirlər. Hamısı işkəncəgərdir. Başda ruhani olmaqla bunların hamısı bu millətlərin qanına bulanıb. Mən də bunun şahidi olmuşam evin zindanında. Mən də bunları bir-bir tanıyıram. Bunlara etimad etmək olmaz. Bayaq söylədim 21 Azərə yaxınlaşırıq. Bəzi adamlar bəzi tribunalardan çıxır deyir ki, ait qavamla danışılırdı. Orada kim ne elədi? Biləsiz orada nə oldu? Orada da yenə bugünkü gün kimin Rus arxadan soxuldu. Bizim fədai dəstələri tərk silah etdirdi və o zamanki yönətimə istər tapança ilə, istər hər nə ilə baskı gətirdi və satdı bizim millətimizi. Amerikanın Şvarçkovun əməli öz yerində. İngilisin əməli öz yerində. Amma bu Rusun da xiyanəti və cinayəti bəllidir göz qabağında. Bu gün onu da Azərbaycanın quzeyində çalışır bir türlü eləsin. Amma o döyür keçdi. O 100 il qabağdı, indi başqa cürdü. İndi Azərbaycanda gördü Rus ki, onun 100 dənə saldatının qabağında 5 dənə Azərbaycan rençeri, 5 dənə Azərbaycan demək kursantları, o demək özəl qüvvətləri, ermənilər danışırlar. Ermənidən mif yaratmışdılar. Ay erməni kəsər, basar, öldürər, ermənilər savaşdı. Fransada, Kanada'da, Amerika'da, nə bilim Almanya'da bunlar, Suriyada, Livanda dövrə görüblər. Bunlar adam yendi. Bəli, silahsız əllə, demək ki, gedən Azərbaycanlıya birinci savaşda, bəli. Amma indi nədir? İndi ermənilər hamısı danışır ki, özləri deyirlər. Elə ki, deyəcəyindən kölgələri görünürdü ki, kölgə kimi deyəcəlirdilər. Azərbaycan demək ki, özəl qüvvətləri hamısı qoyub qaçırdılar, deyib qoyub qaçırdıq. Onlarla qarşı-qarşıya gəlmək olmazdı. Necə ki, o Şuşani alanda millətimiz, bizim ordumuz əlinlə, yumruqla, təpiclə erməni oradan çölə saldı. Və əgər demək ki, Rusun dırnaqarası cıvaldığı olmasaydı, biz xan kəndini də 6 saat çəkməyəcəkdi. 6 saat içində 200 nəfər orada qorxaq və hamısı da danışıblar. O terörist cinayətkar Araikdən tutmuş, Paşinyandan, Nəmkimin özləri de hamısı deyirlər. Orada qaçacaqdılar, onlar. Və 25 mindən artıq da onların, demək ki, o qorxmuş, yerini batırmış əskərlərini Azərbaycan ordusu əsir alacaqdı.
Ve ermeni de her şeye razı olacaktı. Her şeye razı olacaktı. Rus bir yandan özünü tepti, götürdü süngüsünün başına, neyzesinin başına bir tane parça çeçirtti, dəbilqasını, kasketini değişti. Mən de demek ki sülhü getirirəm, ondan sonra sülh korucusuyam, sən, Rus. Ona göre de Azerbaycan'ın güneyində milletimiz bu düşmanlardan Fars, Rus, Ermeni bir yerdədilər. Yeri gələndə PKK'nı da gətirirlər. Yeri gələndə bölgədə olan demək teröristləri də gətirirlər. Fransadan, Suriyədən, Livandan hər yerdən gətirirlər. Sonra da qayıdırlar Azərbaycana qarşı propaganda yapırlar ki, ay hansı yerdən bir dinsi qrup gətirib. Bu dinsi qrupları siz əmələ gətiribsiniz bu adam yiyənləri. Bunlar sizə qulluq ediblər və edirlər. Ona görə də bu emperyal dövlətlərinin, bu Rusun da, bu Farsın da bu erməninin qorxusu millətdəndir. Bunlar qorxusu millətdəndir. Və dünyada millətlər bir başa meydana çıxanda ondan qorxurlar. Millət ki 3 milyon, 10 milyon ki çıxdı və bu Azərbaycanın güneyində bu tarixi bir gələnəkdir, bir ənənədir. Hər bir etirazında milyonlarca çıxır meydana, dünya bugün bunu görür və görmək zorundadır. Bu dünya çox kiçilibdir. Day, bu da demək ki, Azərbaycanın güneyini İnformasiya blokadasında saxlamaq cinayətdir. Hər kəsin əli ilə olur olsun, bu cinayətdir. Azərbaycanın quzeyində durur, rusofillik gelir, rusa yandaşlıq elir. Bir dənə siyasətçi, bir dənə demək ki, jurnalist, bir dənə demək ki, ictimai siyasi adamı, demək ki, Azərbaycanın güneyində olan Azərbaycanı, böyük Azərbaycanı Təbriz, ondan danışmır. Nə oldu, sən dövlət başçısan mı? Qorxursan ki, demək dövlətlər arası münasibət pozulamı? Bizim Farslardan nə qorxumuz var? Əgər demək ki, Azərbaycanda dövlət buna qərar verə ki, o rusları, o 2000-dən artıq o rusu bir gündə Azərbaycanlar silib süpürərlər. Rus bundan qorxur. Rusun içində o analar tökülər çölə və indi də deyirlər ruslar. Deyirlər, niyə bizim balalarımızı göndərib burada saldatlarımızı Erməniyə görə qırdırırsınız? Nəyə görə? Və Azərbaycanın güneyində də milletimiz gösterip ki, milyon milyon söyle çıkar. Fars'a ümit etmek yoktu. Ne may bu Fars'ın opozisyonu, nem şahsısı, nem ay mücahidi, nem komünisti, nem bunlar hamısı İransı, İran sever. Bir de bir huliyaları var bunların. Bu bədbaxlar, bu zavallılar milletleri görmek istemirler. Türk'ün düşmanıdır bunlar. Azerbaycan'ın düşmanıdır bunlar. Açın, bakın, oxuyun, görün. Ona göre de Azerbaycan tezliyse qurtarmalıdır. Nə təkim ki, Azərbaycanın quzeyində bizim millətimiz, bizim dövlətimiz, bizim ordumuz istədi və əməl etdi bunu. Azərbaycanın güneyində də bir siyasi, bir milli iradə ortada sərgilənəndə kimsə onun qarşısında dayana bilməyəcək. Ay, demək ki, bəs deyirmi? Bu səfalət, bu demək ki, cinayətlər, bu işkəncələr, bu nə bilim ki, xəstəliklər, bu işsizliklər, bu demək ki, qadınların, çocukların zindanları alıb işkəncə olmaları, baxın görün, rejim demək ki, bir tərəfdən özləri deyirlər, talanırlar, onun qondarma bir dənə yalancı prezidenti, dövləti var, bir dənə də cinayət yuvası var, rəhbər evi, beytə rəhbəri, o bir yandan pas vırır, bu bir yandan hələsi bir söz deyir. Amma Azərbaycana qarşı, Azərbaycan türkünə qarşı zindanların qapısı açıq, işkəncələr davam edir. Demek ki, baxın görün, sıxır Azərbaycanda, Azərbaycanın güneyində, Təbrizdə, Miyanada, Zəngənda, Ərdəbildə, Savada sıxırlar, şirini paylayırlar ki, Azərbaycanın quzeyində milletimiz qalib olubdur, tutur onu işkəncə edir. Bir yandan da Azərbaycanla dostluqdan danışır. Sən dostsan, olmamış olasan. Tehrandan dost olmaz. Tehrandan dost olmaz. Onlar bizim dostumuz deyirlər, ola da bilməz. Milletin işkəncəgəri güneydə. Sən mənim millətimi işkəncə edəcəksən, həbslərdə öldürəcəksən, cənab lisanını və onun silahdaşlarını demək ki, yoluxduracaqsan bu COVID-19-a zindanlarda, gələcəksən ay dostluqdan o malla cığazları atacaqsan ortaya ki, indi yaduza düşdü ki, Azərbaycan demək ki, qardaş ölkəymiş, müsəlman ölkəymiş və demək ki, erməni qonşudur. Amma dünənə kimin? Və o Norduzdan keçən o silahlar mənim mübarək topraqlarımdan sən götürdün Ənzəlidən, mənim şəhərim. Rusun silahlarını utanmaz utanmaz gətirdiniz Norduzdan belə. Hətta o işğal altında vaxtı ilə olan topraqlarımızdan, Xumarlıdan belə keçirtdiniz demək ki,
işgal altında olan topraqlarımıza verdiniz teröristlərə? Hansı qardaşlıqdan, hansı dinlə, hansı məzhəbdən danışdılar? Siz ki Ummul Qara İslamsız, hansı dünyanın uzgar yerlərində deyirsiniz müsəlmanın özəlliklə şiyənin haqlarını qoruyub? Baxın, utanmırsınız, mescidinizi atqatır donuz yox, donuz, donuz yuvası elədi erməni. Amma ermənilər sözün düzün deyirlər. O da nədir? Deyirlər bu Fars bizi kullanır ona görə ki Azərbaycanın güneyində olan 30 milyondan artıq Türk ordalar hərəkatdadırlar. Və bu günləri bizim dövlətimiz, sənin, mənim dövlətimiz, Türkiyə Cumhuriyyəti dövləti, Azərbaycan dövləti bu dəfə hədəfə vurubdur. Yəni Zəngəzurdan o yolun getməsi Türk dünyasına və ermənilər də bunu yaxşı bilir. Yəni oradan demək bu bizim başlanğıcıdır. 21-ci əsr yalan söylənməyirdi. Bizim dövrümüzdür. Türkün dövlət dövrüdür. Kimlər çıxıb deyirlər ki, dünya yeni düzənə girir. O hansı yeni düzəndir ki, 300 milyon türki görməməzlikdən gələsən, hansı ölkədir ki bu Avropada, demək ki, bunun demək ki, bir türkün yarısı qədər cəmiyyəti ola. Niyə bu türki görməməzlikdən gəlirlər? Bunun varını, dövlətini, hidrokarbonu, demək ki, neftini, petrolunu, qazını, pambuğunu, qızılını, Kəlbəcərdən də hər yandan sorub daşıyıb aparırsınız. 100 ildir daşıyıb aparırsınız. Rus başda olmaqla. Bu yaxşıdır. Amma indi çıxırlar həmin bizdən. Bizim borular ki gedir Avropaya, bizdən qaz aparanlar, petrol aparanlar, bizi demək ki, zaman zaman qulağımızı kəsib qazananlar, Fransa dövlətin deyirəm. Fransa tacirləri bu deyil Azərbaycanda, şirkətləri Azərbaycanda, Belçika və Hollandiya və başqaları. Talayıb aparırsınız, amma istəyirsiniz nə? Demək ki, burada bizim yaxamızı 4 dənə PKK-sının əlinə verəsiniz və yaxud Asalanın əlinə dünyada indi baş qaldırıblar. Yox, day bu dəfə səhv edirsiniz. Bu dəfə Türk birlikdə hərəkət edir və Güneyin günəşi doğmaqdadır. Güney azad olacaq, Güney müstəqil olacaq. Millətimiz öz iradəsini, bu pıçıltılar, bu altdan-altdan danışmaqlar ki, hamımız istiqlalçıyıq. Hamısı istiqlalçıdır. Əksinin heç birinə nə Fars inanar, nə biz onlara inanarıq. Yəni kimsə gedə Farsa deyə ki, ay gəlmişik, sizlə bir yerdə nə ay federal, ay xodmuxtarlıq, ay hansı maddələr, hansı konusiya, bunlar hamısı bizim tərəfdən də yalandır. O Farsla bilə buna inanmayacaqlar. Fars bizim toprakları. İşğaldan azad edib, Azərbaycanın güneyindən çıxmayıbsa bunun mallası da, bunun demək ki, qalıstuqlısı da, bunun hər formada düşünəni Azərbaycandan çıxmalıdırlar. Azərbaycan türkü bundan artıq belə zülümlərə məruz qalmamalıdır. Bu millət azadlığa layiqdir. Bu millət azad olmalıdır, inkişaf etməlidir, azad dünyaya qoşulmalıdır. Demokrasinin, azadlığın, insan haqlarının, qadın haqlarının, çocuq haqlarının, rifahın, ədalətin qarantisi burada, Azərbaycan, onu küllü Azərbaycan, bütün Azərbaycan, bütün Azərbaycan, Azərbaycanın istər quzeyi, istər Azərbaycanın güneyi, kimsənin, hansı dəstənin, hansı klanın, hansı adamının, dədəsinin, babasının, anasının sənədinə, qəbaləsinə salınmayıbdır. Bu millətindir, bütün Azərbaycandır. Kimsə də gəlib demək ki, ağzına alsa ki, ay demək ki, Gülüstan, o qara müqaviləni, Türkmənçay müqaviləni qəbul edirsə, Azərbaycanın bir bölgəsini özünə götürürsə, o cinayətkardır. O Rusdan, ermənidən də murdardır. Başının yanından da murdardır o adam. Azərbaycan parçalanmış ölkədir. Azərbaycan parçalanmış millətdir. Bunu Rus parçalamışdır. Türk dövlətindən qopartmışdır. Rus gedib və bizim işimizlə Azərbaycanın güneyinin bağımsızlığını əldə edib, Azərbaycan güneyində, Azərbaycanın güneyində Güney Azərbaycan Türk Cumhuriyyətini yaratmaqdır və bütün Azərbaycana demək ki, yaxınlaşmaqdır. Bunun qarşısında kimsə də ala bilməz və Türk dünyasına bu günlərdə bizi, demək ki, hansı ölkələrdə bizləri və demək ki, ittihamlaşdırırlar, ay pantürkistilər, ay nə bilim demək ki, filandır, türksevərlik. Siz bu türksevərlikin adını pantürkist qoyubsuz, ağzı üstümüzə pantürkist qoyduz, vırdız, taladız, apardız. Nə oldu? Ərəb birliği var, Avropa birliği var, İslavlar birliği var, İngilosakson birlikləri var. Türk birliği olanda olmaz. Niyə olmasın? Bu millət vardı axı.
Yeni düzənə girirsinizsə, əgər dünyada ədalət axtarırsınızsa, demokrasi axtarırsınızsa, istəyirsiniz biznesiniz yaxşı fırlansınsa, yollar açılsınsa, bu 300 milyonu görmək zorundasınız. Toprağı ilə, varı ilə, dövləti ilə, milləti ilə və haqqı ilə görmək zorundasınız. Ona görə də Azərbaycanın güneyinin bu yeni dönəmdə, yeni düzəndə rolu çox böyükdür. Türk dünyasının altın körpüsü Azərbaycandır. Bu fitnəsi yuvasını İran adlanan yerdə Əfqanistanlardan uzağa kimin irticanın qalasını dağıtmaq Azərbaycanın güneyindəkilərin borcudur. Bunu eləməlidirlər və bunu yapmalıdırlar. Azərbaycanın güney ayağı da ayağa durmasa, o İran adlanan yerdə başqa xalqlara da azad yox, azadlıq yoxdur. Demokrasi, insan haqları, aynən qadın haqları, bunlar balavra söhbətlərdir. Biri də qadınlar yadızdadır ki, bu neçə il içində durdular. Görün, onların başlarına nələr gətirdilər bunlar. Yalandır bunların hamısı sözləri. Deyirlər ki, behişt anaların ayağının altındadır. Amma gedin baxın, görün ki, evində və o zindanlarda nə qədər analar çocuqlarıyla zindanlardadırlar. Ona görə də sözümün sonudur. Azərbaycanın istiqlalı və bağımsızlığı sözsüz. Kimsə ona kölgə sala bilməz. Kimsə onu pıçıldasın. Dost ola, düşman ola. Heç kəs ona qarşı çıxa bilməz. Bu millətin ədalətli haqqıdır. Bu necə ki Qarabağda bizim ədalətli haqqımızdır. O erməninin başını sındırıb və onun demək ki ata onun babasına da qalib gəldik. Azərbaycanın güneyində də istiqlal və bağımsızlıq bizim haqqımızdır. 100 ildən artıqdır bir vaxta qalmışıq və dövlətimizi bərpa etməliyik. Güney Azərbaycan Türk Cumhuriyyəti.